Qarabağda gedən döyüşlərdə Ermənistan silahlı qüvvələri 10 mindən çox itki verib. Baku WS xəbər verir ki, bu barədə Türkiyənin A Haber kanalının muxbiri söyləyib. O bildirib ki, yaralanan və ölən ermənilərin sayı 10 mini ötüb. Jurnalist Azərbaycan ordusunun istiqamətinin Şuşa olduğunu söyləyib. Çəkiliş aparan Türk kanalı Ermənistan ordusundan qənimət götürülən texnikaların görüntüsünü təqdim edib. Ələ keçirilən texnikalardan bəziləri Kəlbəcərdən gətirilib. Həmin videonu videomuzun aşağı açıqlama hissəsinə əlavə edirik.